Xəzərin suyu Kür çayına qarışdığından Neftçala rayonunda bir sıra problemlər yaranıb. Xeyli müddətdir ki, Kürün Neftçala rayonu ərazisindən keçən hissəsində suyun səviyyəsi kəskin azalıb. Xəzər dənizinin şor suyu çaya qarışıb. Dəniz suyu artıq rayonun Ərəb Qardaş Bəyli kəndinə çatıb. Həmişə çayın bu vaxtlar çay yuxarı olur, yüksək olurdu su. Amma indi su yoxdur. Suda duzluluq da var, istifadə eləmək olmur. Əgər indi belədirsə, bu yayda necə olacaq, onu biraz bizi düşündürür. Duzlu sudur, hə, yəni istifadə eləmək elə də mümkün deyil. Yəni heyvan qara ilə də içmir, özümüz istifadəsini su alırıq. Təsərrüfatda da yox, istifadə eləmək olmur. Xəzər dənizi Kür çayına tökülür. Nəticədə Neftçalada içməli və suvarma suyu çatışmazlığı yaranıb. Rayonun 20 mindən çox əhalisi olan Xol zonası adlanan yaşayış məntəqəsində vəziyyət xüsusən ağırdır. Əkin yerləri su arınmayıb, hələ ki su yoxdur. İndi bundan sonra hava qızandan sonradır ki, yəqin ki heç vaxt şey olmur. 56 yaşım var, 56 ildir burada yaşıyorum. Kürün bu vəziyyətdə olmağı birinci dəfədir görür. Su heç vaxt bu səviyyəyə gəlib düşməyib. İndi aratın, əkinin, pisinin vaxtıdır. Heç nə əldə eləyə bilmirik. Yəni taxılın su götürən vaxtıdır, aratın olunan vaxtıdır. Qalmış o belə. Su deyil də bu. Kör sudur. Axmır. Kür bir dəqiqə hal-hazırda var. Bu ilə nə heyvan suvarma olur, nə çöl suvarma olur, nə torpaq. Dəniz sudur də bu, əməl şordur su. Müşahidələr göstərir ki, Kür suyunun azalmasının əsas səbəblərindən biri israfdır. Kritik vəziyyət olub. Yenə də deyirəm, Mingəçevir su anbarından buraxılan suyun azalması ilə bağlı idi. Müvəqqəti olub. Sonra düzəldirib. Sudan səmərəli istifadə etməklə bağlamaq daha yaxşı olur. Kənd ərazisinə girəndə yenə də çaydan götürülən su kənd ərası arxlarla axıdılır. Bu özü çox təəssüf doğurur. Təcili surətdə Kürdən götürülən suları müəyyən diametrli turbalarla əhali arasında bölüşdürmək lazımdır. Arxlarla istər sahələrə, sahələrdə yenə də selləmə suvarma müşahidə elədik. Bilirsiniz ki, taxılın bu saat güclü suvarılan vaxtıdır. Qış aylarında əslində meliorasiyalar dayanmamalı idi, işləməli idi və yay aylarına müəyyən tədbirlər görülməli. Neftçala rayon icra hakimiyyətindən bildirildi ki, prezidentin müvafiq sərəncamı ilə yaradılmış komissiya məsələni ciddi araşdırır. Bu gün Neftçala rayon ərazisində xüsusilə Bankı qəsəbəsi, 1-ci Mayaq, Tatar Məhəllə, Uzunbabalı, Əsamat qəsəbəsi və bu istiqamətdə bu gün xüsusilə Neftçala rayon ərazisində 170-dən yuxarı plastik sənədlər paylaşdırılıb. Neftçala rayon icra hakimiyyəti Azərsu, ASC birlikdə, xüsusilə Neftçala su qanunu sahəsinin rəhbəri ilə birlikdə rayon ərazisində içməli suya tələbatı olan yaşayış massivlərinə və orada yerləşən motor qurğulara suyun mütəmadi daşınması məqsədi ilə xüsusilə su daşıyan texnikalar ayırmış və həmin texnikalar suyun daşınmasını həyata keçirir. Bürcəli Ağaliyev bildirdi ki, rayon icra hakimiyyətində qaynar xəttə yaradılıb. Hazırda Kür çayına gələn suyun mühafizəsi və səmərəli istifadəsi israfçılığın qarşısının alınması ilə əlaqədar mütəxəssislər müvafiq araşdırma aparır. Səadət Ayazqızı, Firqət Əhmədov, İsmail Əmirli, ATV Xəbər.